10. sinif dersliğinden sayfa 36'dan mesele nömrə 12'ni həll edək. Verilib ki, hx bərabərdir fjx olarsa, verilənlərə görə fx funksiyasını düsturla yazın. A bəndi hx bərabər x dəyəri 1 kvadrat çıx 5x dəyəri 1, jx bərabər x dəyəri 1. Deməli, ümumi verilən bizə odur ki, hx fx'e beraber fjx'e beraberdir. Hx beraberdir fjx. Olarsa bu ümumi şekilde verilir. Olarsa şimdi A bendinde fx funksiyasını yazma lazım. Bize lazımdır fx funksiyasını düsturla yazma. Birinci A bəndində verilib ki, hx bərabərdir x dəyər 1 kvadratı çıx 5x dəyər 1. Jx isə bərabərdir x dəyər 1-dir. Bunlar bizə verilib. İndi biz fx-i düsturuna yazmalı lazımdır. X fjx-ə bərabərdirsə, onda biz yaza bilərik f j x bərabərdir h x, bu ifadə bərabərsə onda h x-in yerinə yazaq x dəyər 1-in kvadratı çıx 5 x dəyər 1. Eyni zamanda j x-ə görə də f j x bərabər olar f j x x dəyər 1-ə bərabərdir. Bu iki bərabərliyin sol tərəfləri bərabərdirsə sağ tərəflər də bərabər olar. Yəni f x dəyər 1 bərabər olar x dəyər 1 kvadratı çıx 5 x dəyər 1-ə. Buradan fikir versək, bu funksiyada dəyişəni x dəyər 1-dir. Burada da x dəyər 1, x dəyər 1 ifadə olunur. Yəni f məsələn u ilə əvəz eləsək x dəyər 1-i bərabər olar u kvadratı çıx 5 u-ya. Yəni bu elə fx bizə lazım olan funksiyadır. Yəni yaza bilər ki, fx bərabərdir x kvadrat çıx 5x. Burada sadəcə olaraq dəyişənin üstünə bir vahid əlavə etməklə funksiyanın dəyişilib gəlib belə bir şəkilə. Məsələn, bu əks istiqamətdə hərəkət eləsək, buradan bu funksiyanın əsas kənliyi budursa, onda fx üstə gəl 1-i tapsaq biz, olar burada, onda x-in yerini yazacaq, x dəyər 1 kvadratı çıx, 5, x-in yerini burada yenə də x dəyər 1. Yenə həmin ifadəni aldıq. Deməli, cavab 5 fx bərabər x kvadratı çıx 5x. B bəndinə baxaq. B bəndində verilib, hx bərabərdir x kvadratı dəyər 4, x dəyər 3, jx isə bərabərdir x dəyər 2-yə. Yəni, bu dəfə verilib ki, hx bərabərdir x kvadratı x dəyər 4, x dəyər 3, jx isə bərabərdir x dəyər 2-yə. Onda biz əsas verilən şərtə görə hx fjx bərabərdirsə, fjx bərabərdir, yaza bilərik hx üçün, x kvadrat üstə gəl 4, x üstə gəl 3. Eyni zamanda f, j, x, j, x də verilib bizə. Bu da bərabər olar f, x üstə gəl 2-yə. İndi yerində sol tərəflər bərabərdir, sağ tərəflər də bərabər olmalıdır. F, x üstə gəl 2, bərabər x kvadrat üstə gəl 4, x üstə gəl 3-ə. Burada görürük ki, funksiyanın dəyişəni x dəyər 2, amma burada isə x dəyər 2 yoxdur. Biz elə eləyik ki, bu ifadəni x dəyər 2 ilə ifadə eləyik. Bunu belə bir şəkilə gətirsək, burada bu x kvadratı x dəyər 4x, görürük bu x dəyər 2-nin kvadratına oxşayır. Yəni bu 3-ün yerinə yazsaq ki, 4 çıx 1 yazsaq, x kvadratı x dəyər 4x, x dəyər 4 çıx 1. Bu yenə də 3-dür də, bu 4 çıx 1, 3-dür. Amma bu ifadə isə
Bu ifadənin yerine x üstəgəl 2'nin kvadratı yazmaq olar. A üstəgəl b'nin kvadratıdır da. Onda bu gələr belə bir şəkildə. Bunun yerinə x üstəgəl 2'nin kvadratı çıx 1. İndi aldıq ki, funksiyanın dəyişəni x üstəgəl 2. Bizim aldığımız ifadədə də x dəyişən x üstəgəl 2 iştirak edir. Deməli, bu funksiya, yəni f x üstəgəl 2 bərabərdir x üstəgəl 2'nin kvadratı çıx 1 aldıq. Deməli, bu dəyişəndir. Dəyişən də burada iştirak edir. Yəni, f, ümumi şəkildə funksiyanın düsturu f x bərabərdir x kvadratı çıx 1'ə bərabərdir. Cavab x kvadrat çıx 1. C bəndinə baxaq. H x bərabərdir kök altında 2 x üstəgəl 3. R x isə bərabər x üstəgəl 1'ə. Bu dəfə verilib ki, H x bərabərdir kök altında 2 x üstəgəl 3'dür. R x isə bərabərdir x üstəgəl 1'dir. Yenə də fx-ın düsturunə yazmaq lazımdır. Hx buna bərabərdir. Həm də fjx də hx-ə bərabər. Onda fjx bərabər olar. Deməli, hx yerini yazırıq kök altında 2x üstəgəl 3 və həmçinin fjx bərabərdir. Jx funksiyasına görə fx üstəgəl 1'ə. İndi buradan sol tərəflər bərabərdir, onda sağ tərəflər də bərabər olar. Yəni, f x üstəgəl 1 bərabər kök altında 2 x üstəgəl 3-ə. Burada görürük funksiyanın dəyişəni x üstəgəl 1, amma burada isə x üstəgəl 1 deyil, yoxdur burada x üstəgəl 1. Biz elə bu ifadəni gətirir x üstəgəl 1 ilə ifadə olunan bir şəklə. Yəni, əgər 3-ü, məsələn, burada biz görsəsək 2 üstəgəl 1 kimi yazsaq, və 2x üstəgəl 2-dən 2-nin mötərizi xaricini çıxarsın. Yəni, bunu belə bir şəkildə yazsaq, məsələn, kök altında 2x üstəgəl 2 üstəgəl 1. Buradan indi 2-nin mötərizi xaricini çıxarsaq, bu 2 ətdən kök altında 2x üstəgəl 1 üstəgəl 1. İndi aldıq ki, x üstəgəl 1 dəyişəni, burada da x üstəgəl 1. Onda ümumi şəkildə funksiyanın tənliyi fx bərabər olar kök altında 2x üstəgəl 1-ə. Cavab, mənə kök altında 2x üstəgəl 1. Növbəti D bəndinə baxaq. D bəndində isə verilib ki, hx bərabərdir x üstəgəl x kök altında x çıx 1, jx isə kök altında x çıx 1-ə bərabərdir. Deməli, hx bərabərdir x üstəgəl kök altında x çıx 1, jx isə bərabərdir kök altında x çıx 1-ə. Onda yenə də ümumi verilənə görə fjx hx-ə bərabərdirsə, hx də buna bərabərdir. Onda fjx bərabər olar x üstəgəl kök altında x çıx 1-ə. Və bir tərəfdən də fjx bərabərdir jx funksiyasına görə f kök altında x çıx 1-ə. İndi yenə sol tərəflər bərabərdir, sağ tərəflər də bərabər olar. Yəni f kök altında x çıx 1 bərabərdir x üstəgəl kök altında x çıx 1. Bu dəfə görürük dəyişən kök altında x çıx 1-dir, amma burada sağ tərəfdə bir də kök altında x çıx 1 ifadəsi var. Bu tərəfdə isə sərbəst bir x-dir. Biz bu x-ı da bu kök altında x çıx 1 ilə ifadə edirik və yaxud da ümumiyyətlə elə edirik ki, kök altında x çıx 1 iştirak edəsin burada. Bunun üçün biz belə bir əməliyyat aparaq. Bu kök altında x çıx 1-i, məsələn, kök altında x çıx 1 ifadəsini kvadrata yüksəltsək, bundan çıxar, nə çıxır? X çıx 1. Onda biz bunu belə bir şəkildə yazsaq, bərabərdir x çıx 1, bura 1 də əlavə eləsək, 1 ilə 1 yox olur. Üstəgəl, bu bir ifadəni saxlayaq, kök altında x çıx 1. İndi bunun yerinə, x çıx 1-in yerinə
x-1'in yerine bu ifadeni yazıram. Olur. Kök altında x-1'in kvadratı üstte gel. Bunu biri axırı keçirdi. Kök altında x-1 üstte gel 1. Aldıq ki funksiyanın dəyişəni kök altında x-1 və burada da həmin ifadə. Onda deməli funksiyanın ümumi tənliyi fx bərabər x kvadrat üstə gəl x üstə gəl 1. Cavab x kvadrat üstə gəl x üstə gəl 1.